Bakıda kütləvi dava baş verib. Trendə istinadla xəbər verir ki, hadisə dünən axşam saatlarında paytaxtın Səbail rayonu ərazisində Azərbaycan Dövlət İqtisad Universitetinin qarşısında baş verib. Hadisə nəticəsində 2 nəfər bıçaqlanıb. Kliniki Tibbi Mərkəzinin mətbuat xidmətinin rəhbəri Elnur Hidayətoğlu açıqlamasında bildirib ki, hadisə zamanı bıçaq xəsarətləri alan Əli Allahverdizadə və Eşqin Müseyibov müxtəlif dərəcəli bədən xəsarətləri ilə Kliniki Tibbi Mərkəzə yerləşdirilib.